Zaqatala, Qax, Naxçıvan, Mingəçevir, Lənkəran bölgələrindən sonra Gəncədə baş tutan siyemlərin əsas məqsədi haqda Universitetin valideynlərlə əlaqə şöbəsinin müdiri İslam Hüseynov danışıb. Məqsəd əsas burada valideynlərin psixoloji seminarının yanaşı, eyni zamanda övladların qəbul olacağı universitetdir. Bu universitetin modern, müasir bir universitet olması, eyni zamanda məzun olduğu zaman tələbəyə övladlarının fərqliliyi qazandırılması, bu universitetdə kredit sistem, dünya təhsil sistemi, uyğun bir sistemdə dərsin keçirilməsi, bu kimi məsələlər valideynlərə məlumat verilir. Universitetdə dərslərin keçirilməsi ilə yanaşı tələbələrin ictimai fəaliyyətlərinin daha da artırılmasında universitetin bilavasitə rolu olduğunu xatırladan İslam Hüseynov müəllimlə tələbə arasında qarşılıqlı münasibətin əsas olduğunu bildirdi. Modern universitetdə ən təməllərində müəllim-tələbə münasibətidir, ideal münasibət dediyimiz münasibət. Bu da daha çox müəllimimizin universitetdə bir ikinci valideyn obrazında hər zaman tələbənin yanında yer almağı, ona hədəf göstərməyi, eyni zamanda universitet həyatında olan problemlərin çözülməsində bilavasitə iştirak eləməkdir. Qeyd edək ki, Qafqaz Universiteti imtahanlar zamanı açıq qapı elan edir. Yəni, gələcək tələbələr valideynləri ilə birlikdə universitetə gəlib, təhsil müəssisəsi ilə bağlı istədiyi məlumatı ala bilər. Müsahib İbrahimova, Xaliq Qurbanov, Ceyhun Dərgahov, bugün.